İnsan mənfi xüsusiyyətlərindən daha çox mübarizə aparmalıdır, yoxsa fəzilətləri qarşılamağa, fəzilətləri qazanmağa yönəlməliyik, yoxsa mənfi xüsusiyyətləri özümüzdən uzaqlaşdırmağa? Hansına daha çox? Cavab belə verərdim. Rəzilətləri, pis xislətləri özümüzdən uzaqlaşdırmağa daha çox mərkəzlənməliyik. Daha çox. Gücümüz daha çox ora səfərbər olsun. Bir gücümüzün belə deyə 70%-ni ora səfərbər eləyək, 30% bu tərəfə. Hətta belə bir söz deyim sizə bu gün. Bax gör hansı mənfi xüsusiyyətin var, hə? Onun əksin tap, o ibadət eləməyə daha çox meyllən. Məsələn biri xəsisdir, hə? Çox xəsis, simic adamdır. Bu nəyin əməldir? Bunun dərmanı nədir? Biraz pulun xərcəsi. Bu indi bura çox mərkəzlənməyib gecə namazı qılır. Demirəm, qılmasın, qılsın. Amma sənin bu birisi ibadət daha çox lazımdır, onun ziddi. Bax gör, hansı mənfi xüsusiyyətin var. Onun əksin tap, o ibadət eləməyə daha çox meyillən. Sənin o biri problemin daha mühümdür, onu həll elə.